Şəhidlər ölməz, vətən bölünməz. Bəli, istər 1-ci Qarabağ müharibəsində, istərsə də 44 günlük vətən müharibəsində canlı torpaqlarımızın azadlığı uğrunda qurban verən bütün igidlərimiz bizə əzizdir. Belə qəhrəmanlarımızdan biri də Ağdamda şəhid olan, Gəncədə dünyaya gəlmiş vətən fədaisi Rövşən Qurbanovdur. 1993-cü ildə Fərrux dağı uğrunda gedən döyüşlərdə canından keçən şəhidimizə dövlətimiz tərəfindən böyük diqqət və qayğı göstərilib. Bağbanlar qəsəbəsində Bayan küçəsi ilə kəsişmədə qəhrəmanımızın adına küçə də verilib. Bugün şəhidimizin adını daşıyan həmin küçənin problemlərindən danışacağıq. Şəhidin həyat yoldaşı İlahiyə Bağırovanın sözlərinə görə 2015-ci ildə küçəyə Rövşən Qurbanovun adı verilib. Artıq 8 ilə yaxın vaxt keçməsinə baxmayaraq bu küçənin şəhidin adını daşıdığını göstərən bir dənə də olsun bildiriş lövhəsi yoxdur. 2015-ci ildən bu küçəni mənim yoldaşımın adına veriblər. Dəfələrlə ayaq döymüşəm ki, bu küçəyə bir əl boyda bir dəmiri qoysunlar, bir bariyer qoysunlar, nəsə eləsinlər ki, hər kəs bilsin ki, bu küçə bir şəhidin adını daşıyır. Heç kim baxmıyor, heç kim. Nə baxan var, nə eləyən var. Görürsünüz, bu zirzivillik də heç şəhidin adına yaraşan bir küçə deyil. Şəhidə layiq bir küçə deyil. Bizim şəhidimizi həmişə ulu prezident öndərimiz Heydər Əliyev ulu öndərimiz uca tutur, prezidentimiz uca tutur. Ancaq bu bizim bəzi orqanlarda işləyənlər heç əhəmiyyət vermir ki, bura bir şəhidin adını versinlər. Şəhid yoldaşı müvafiq strukturların şəhidin adını daşıyan küçəyə etinasız yanaşdığını deyir. Onun sözlərinə görə küçənin yol infrastrukturu bərbat vəziyyətdədir. Xəstə olur, çağırırıq. Hası küçədir deyirik, tapa bilmirlər. Çünki heç kim buranı Rövşən Qurbanov adına küçə tanımır. Yanğın söndürən çağırırıq, nəsə indi lazım olur, gəlmirik. Skoru çağırırıq, gəlmir, təcili yardım. Belə, mənim ən böyük xahişim odur ki, bu küçənin adı verilib 2015-ci ildə şəhidin adına Qurbanov Rövşən. Ancaq heç kəs tanımır, heç kəs bilmir. Mənim bir bu müəyyən orqanlardan xahişim odur ki, bura bir dənə dəmir parçasından, bariyerdən, zaddan nəsə vursunlar ki, hər kəs bilsin ki, bu bizim şəhidimizin adına olan bir küçədir. Ancaq küçə də heç şəhidin adına layiq olan bir küçə deyil. Küçədə yaşayan 100-dən çox ailə də problemlərdən şikayətçidir. Onlar şəhidin adını daşıyan küçədə işıqlandırma sisteminin, yolun asfalt örtüyünün olmamasının böyük çətinliklər yaratdığını deyirlər. Yaman günlüdür. Uşaqları məktəbə aparırıq, Aysa qurban olub. Əlimizdə təmiz əhqav aparırıq. Əlimizdə əhqavı gedirik düz məktəbə, asfalta da məktəbin yanına can. Orada dəyişdiririk, palçıqları qaytarırıq. Xahiş edərdik ki, imkan olsaydı, həm küçənin asfaltlanması, həm işıqlandırmanı eləyərdilər və zamanatda razı qalardı. Yolumuz bərbat haldadır, küçə işıqlanmamız yoxdur. Bir dənə bizim xahişimiz odur ki, küçənin işıqlanması, çünki gecə olanda axşam saatlarında nə yaşlı, nə qadın küçə ilə gedə bilmir itlərin əlindən. İtlər zibili dağıdır, küçə ilə bir eləyir, narkomon yuvasına çevrilir. O, heç kəsdən ötürü sir deyil ki, əsas yoldan kənarda yolsuz, hələ-hələ işıqlandırmasız bir yer kimlərdən ötürü məskən olur. Cəmaat buradan şpris yığmaqdan yorulublar artıq. İstər istəməz gəlirlər, burada insanların burada övladı var, böyüyü var, kiçiyi var. Bunların hamısı problemdir. Yol mədəniyyətdir. Burada yol yoxdursa, hələ bir işıqlandırma da yoxdursa bu ciddi problemdir. Ən qısa zamanda bu problemin həll olmasını istəyirik təbii ki. Şəhid Rövşən Qurbanov küçəsinin sakinləri tezliklə aidiyyatı qurumların onların problemlərinə diqqət yetirəcəklərini, şəhidin ruhuna hörmət olaraq onun adını daşıyan küçənin işıqlandırma və asfalt çəkilməsi məsələsini həll edəcəklərinə ümid edirlər. Biz də inanırıq ki, qeyd etdiyimiz problemlərin həlli ilə yanaşı küçənin şəhidin adına olduğunu bildirən xüsusi lövhə də hazırlanacaq. Məqsəd Rəhimov, Emin Quliyev, Leyla Səməndər, Heydər Həsənli, Misiya TV, Gəncə.